Hər kəsə salamlar dostlar. Bu gün yenə Car Simulator'a davam edirik. Bildiyiniz kimi ötən səfər biz bu maşını almışdıq və sevənlərimiz çox idi. Qara rəng eləmişdim. Qara rəng deməyim ki, çox gözəl oldu. Bu gün nə arası yox. Bir dənə maşına gəlim yenə. Amma maşını biraz dəyişdirəcəm bu dəfə dostlar. Çünki bu maşın əminəm ki, çox gözəl olmuşdu. Çox sevmişdi və bu üstəki bu şaxta baba papağını da götürürük da. Yəni onun daha vaxtı bitdi. Yəni şaxta baba papağının vaxtı bitdi. Ramazan giritdi. Amma belə bir şey var ki, yəni şaxta babanın bu saatdan sonra yəni çıxması da bir çətin kimi oldu. Evimizdəki orkası da getdi. O bu arada biz bu evdə yox, yəni rezidansda yox biz. Ulan bu ev çox gözəl idi ha yalnız. O qədər gözəl idi ki bu ev. Ha burada Toyota Alphard var. Burada da Lumerlu. Bu dəfə ha maşın biraz dəyişikliklər eləyəcəm azca. İstəyirik ki, olsun ya. Dur bir dəqiqə mən bunu açım bir dənə bunu. Ola maşını sürməyəli. Bəlkə bir uzun zaman olmuş da. Biz bu maşından yəni yeni ili təbrik etdik. Yeni ili qarşıladıq, bu maşından qarşıladıq. Yəni bir şeylər elədik amma bu dəfə bu maşını dəyişdirəcəm. Burada dışarıda bir atölye olmalı idi. Oradan dəyişdirəcəm əlbəttə ki. Bu arada Ramazanınız mübarək, oruç tutanların Allah orucunu qəbul eləsin. İnşallah bizim üçün çox gözəl bir Ramazan bayramı olar. Orucumuz inşallah qəşəng keçər. Dediyim kimi yəni. Oruç kim tutursa Allah onun orucunu qəbul etsin. Kimlər tutur, kimlər tutmur. Hamısı üçün qəşəng orucu olar inşallah. Neyse. Mən gedirəm atölyəyə, orada bunun rəngini bir dəyişdirək. Yəni mən də bu şəhəri əzbərdən tam bilənmədik. Yəni mən bu şəhəri öyrənir, daha onu sildiyim günlər olacaq. Yəni bilinmir, yəni hara getməliyəm, nə armalıyam. Bu şəhəri öyrənmək illər sürər. Bu şəhəri öyrənməkdən ötəri sənə bəlkə bir 8 ay, 9 ay bu şəhərdə taxılmalıyıq, gəzməliyik. Buradan mı elə saxlayıram? Yox, buradan yox. Boya servisinə getmək istəyirəm. Boya servisi ki, bir rəngini dəyişdirəm. Yəni bəzən şəhərdən çıxarsaq deyirəm, necə olar? Abi ha maşınlarım sabah hamı yaraq Çinlilərin maşınıdır, nəyin maşınıdır? Yəni Çinlilərin maşınına oxşayır, həqiqətən də ona oxşayır. Bu səfərki ki, gələn maşınların hamısı bununki qədərdir elə. Toyota Land Cruiser, bu, o BMW XM, Kia Sportage, hamısı birə-bir turda fərqli. Döşəm yetər bana, bax. Bu maşını tam olaraq aydın nə rəng eləsək deyirəm. O qədər çox rəng var ki, nə edəcəyimi bilmirəm. Sarı olsun hayvanın rəngi. Bunu da qaralt belə işin qəşəng. O qədər reklam gəlir ki, həddindən artıq bilinmir ha, yəni nə qədər reklam gəlir, nə olur. Yəni bu reklamları bu şəkildə çıxartmalıyıq ya aradan. Olacaqsan reklam izləyəsən. Çıxardıram Şaxta baba papağını, yəni daha yavaş-yavaş bundan canımızı qurtaraq. Deyirəm ki, yeganə yığdıra bilər o xanım, amma hər şeyi çıxardaq. Çıxartdım nə yaxşı ki. Pul tez bitəcəkdi, amma pul ən az tez bitər ha. Pulumuz ta ki də, amma burada bitdi. Ağlımda bir dənə taksi maşını var. Bu yaxından da bir dənə taksi eləmək istəyirik, amma nə eləsək tam olaraq. Hayatta qalmadı da bu dəfə biraz hızlandıq. Uf, gözəl gedirsən, uba. Deməli, hər aldığımız maşını bir-bir yığdırmalı yox ki, bu qədər belə hızlı olsun da. Çox güclü. Ay, çıpdım. O da güclü daşı çıpdı arada sırada. Bu yaxınlarda bir dənə ev var. Yeni güncəlləmə gəlmişdi. Gəl işarələyək. Ev işarələyəsi, taksini işarələyəm. Niyə? Çünki qapalı olanları işarələmək olmur. Giriş, çıxış adamı elə bir yorur. Həminki yer yenə. Taksini açıq çıxardaq. Bu arada 99 üstəgəl benzin. Hal-hazırda bizdə 110 dənə benzin var. 110 dənə benzin nədir ala? 110 dənə benzinimiz var. Haşlamayaq ha, benzinlərimiz çoxdur. Benzinlərimiz çoxdur da ala bu evə baxın ala. Bu evə baxın siz. Bu evdə nələr var imiş. Göt də. Bunu bir VS çağırıb. Baxın bu ev, mən istəyərdim ki bu ev, yəni əsl pul yox, oyun pulu ilə olardı. Rahat gəlardım da. Amma burada bir televizor var. Yəni ala bilmirik amma evin içində yox. Məsələyə bax. Ala bilmirik amma evin içində yox. Bu sıralar dediyim kimi çox belə yaman ev gəldi. Həqiqi mənada evlər çoxdur. Yəni belə çox da aşırı dərəcədə evlərimiz var. O, nə gözəl evdir. Yəni yenə də yaxşı evdir amma yəni də Allah burada bir dənə kişi rəssam. Rəssam var burada bir dənə. Rəssamın kişi bir dənə. Oba, Londonun burası haradır? Nə gözəl şəkillərə baxın. Elə bir-bir şəkillər var. Burası da aynı o rəssamlıq akademiyası olan evə bənzəyər kimi bir evdir. Mən bu günə qədər o qədər ev aldım, bu qədər yenə görməmişdim. Baxın, bu qədər yenə görməmişdim. Bu evin giriş çıxışları qarışdırıram. Maşın nə tərəfdə idi? Maşın bu tərəfdə. Yəni çox giriş çıxış qarışdırırıq ha. Baxın. Məhəmməd də yarıfa bunu sarı eləmişdi. Ola bilər. Allah da elə eləyikdi. Məsələn burada yol kaçma belə var ya bu. Bundan biraz da gəlməlidir əslində. Bu yaxınlarda güncəlləmə gələcək. Nə 0.14 falan gəlir ha deyirlər. Yəni liman bölgəsi falan, liman bölgəsi herhalde bu dəfə də gələr. Liman bölgəsi gələcək. Maşınlar, Opel Astra falan gələcək. Hər şey gələr. Ha, fevrala deyirlər, güncəlləmə gəlməlidir. Gəlsin qəşəng olar ha. Liauto L9 çox qəşəng maşındır. Yəni bununla çox gəlsək əminəm ki, qəşəng olar. Bu arada yaxında bir online oynamaq istəyirik artıq ki, biraz online falan vaxt ayıraq. Çünki nə qədər vaxt online'a girilməmişdi, online aça bilmirdim. Birisindən xahiş edeyim və bu online'ı da açaq. Yaxın bir online falan oynayaq azca. Drift nətərdir? Drift. Drift bu şəkildədir. Və maşını da yığdırdıq. Buradaca saxlayaq artıq. Yəni burada saxlayaq, burada da qalaq. Yəni bu günlük məndən bu qədər. Maşını yığdırdıq bugünkü gündə. Əminəm ki də qəşəng oldu. Bəzi dəyişikliklər etdik azca, dəyişdirdik. Bəli, burada da saxlayırıq. Bu günlük məndən bu qədər. Sağ olun, salamat qalın. Görüşənədək.